xalq artisti Röya Ayxan uşaqlıqda seksual təcavüzə məruz qalıb. Müğənni 10 yaşlı Nərminin faciəsindən təsirlənərək yaşadıqlarını xatırlayıb. Nərmin hadisəsi mənə ağır təsir etdi. Ən dəhşətlisi odur ki, hamımız artıq bu hadisə hər uşağın başına gələ bilər deyə düşünürük. O uşağın başına gələn faciədə anasının, atasının günahı böyükdür. Mən arada onun atasının şəklinə baxanda az qalıram əlimi ekrandan salım, onu boğum. O qızın həyatda olmamasının günahı içki düşkünü olan atasıdır. Sən gecə vaxtı hava qaralanda qız uşağını bu məhəllədən o biri məhəlləyə necə göndərə bilərsən? Bunların hamısını mən görüb keçmişəm deyə mənə daha təsir edir. Bəlkə mənim də başıma gələ bilərdi. Danışmadığım şeylər var, amma birini danışacağam. Evimizə gələn yaxın adamlardan birini valideynlərim yerə göyə sığdıra bilmirdilər. Mənim də onda 10 yaşım var idi. Anama atama deyə bilmirdim ki, siz o tərəfə baxanda bu adam mənim əlimdən tutur, baldırıma əl atır. Bu halları çox uşaq yaşaya bilər. Valideyn kör olmamalıdır. Nərminin bu faciəsi bir çox ata-ana üçün dərs olmalıdır. İndi hamı kənardan deyir, faciəni törədəni yandırsınlar, öldürsünlər. O qızın bir ayda yaşadıqlarının əvəzi çıxacaqmı?